Zərdabda şəhid həyat yoldaşının anım mərasiminə gedən qadın Kürdəmirdə yolda qəzaya düşərək ölüb. APA-nın istinadən məlumatına görə vətən müharibəsində şəhid olan Zərdab rayonu Cəlmə kənd sakini Mayor Rahim Hüseynovun həyat yoldaşı Ələsgərov Günel İnqilab qızı Bakıdan rayona anım mərasiminə gedirmiş. Yol qəzası Kürdəmir yolunda baş verib. Avtomobildə olan digər sərnişin də qəzada ölüb. Zərdab rayon icra hakimiyyəti başçısının köməkçisi Səməd Cəfərov faktı təsdiqləyib. Cütlüyün 3 övladı yadigar qaldı.